Bugünkü müsahibim zamanının ən məşhur şah qəhrəmanı olub. Biz hal-hazırda onun mənzilinin qarşısındayıq. Bu güllər də məhz onun üçündür. Mən Leyli Axundovaya Qaraca qızda Ağca xanımı Xadicəni oynayan mənim. Xadicə, tutu. Mən bulvarda papa ilə, mama ilə gəzirdim. Bir dənə kişi bizə yaxınlaşdı. Rəşid müəllim idi, sonra bildim onun adını. Mən baxıram, bu qız çox yaraşır o kinoya. Süleyman Sani Axundovun əsərini yazdı nömrəmizi. Kinoya çəkilmək çox çətindir. Biz də 8 yaşında uşağa doğrudan çətindir. Sən bura gələndə qapı açıq idi? Yox, bağlı idi. Burada heç kəs yox idi? Kızım, benden neyse gizlədirsən. Ata hiç kəsə deməsən ki? Demərəm. Kino başladılar çəkməyə axırdan. Tutu rəhmətə gedir, oradan. Bunlar mənə deməlidirlər ki, Sevil ölüb, mən ağlamalıyım. 8 yaşında uşaq necə ağlayacaq? Deyirəm ki, Sevil hardadır? Deyirlər ki, Sevil ölüb. Mən bu qədər ağladım. Mən bu qədər ağladım, məndə isterika başlandı. Mən də küstüm, dedim ki, mən daha kinoya çəkilmirəm. Mən də heç nə istəmirəm. İlan səhnəsi doğrudan çox qorxulu idi ki, özdə o montaj deyil idi. O mənim yufkamı açdılar, yufkanın içinə attılar ilanı. Attılar doğrudan, çıxdı ilan yufkadan, tez qoydular ilanı vedrəyə, vedrəni bağladılar. Sonra Şamil müəllim rəhmətli dedi ki, təzədən bunu çəkməliyik sabaları. Allah məni çox istəyir. İki dənə ilan yoxa çıxdılar vedrədən, zooparka 70-10 rubl verdilər, ştraf. Ancaq mən 3 gün qızdırmada yandım, 40 qızdırmada qorxudum. Ay bala, nə olur sənə Xədicə? Bax,